aslında bu. Deməli, ən dəhşətli məlumatlardan birini çatdırıram sizə ki, Ramiz Mehdiyev Ermənistana qaçmaq istəyir. Artıq bunun üçün tədbir görür. O çox ağıllı, kurnaz adamdır. O bilir ki, Rusiya imperiyasında sonudur və Əliyevlərində sonudur. Və siz biləsiniz ki, Ramiz Mehdiyevin erməni pasaportu var, özünün də, oğlunun da, yeznəsinin də, arvadının da erməni pasaportu var, kimliyi var və Ermənistanda ən böyük şirkətlərə sahibdirlər. Təkcə Göyçə gölünün qırağında, indi Sevan gölü deyirlər ermənilər, Göyçə gölünün qırağındakı obyektlərin yarıdan çoxu erməni qaçın komun reisinə və Ramiz Mehdiyevə məxsusdur. İravanda da və başqa yerlərdə də çox sayılı fabrik və zavodlar var. Ramiz Mehdiyev ölkədən pul yığıb qaçmaq istəyir. Artıq nazirləri də şantaj edir. Artıq kütləvi şəkildə icra başlarında şantaj edir. Şantaj edərək son anda pulları yığıb, bilir ki, 2 ay vaxtı qalıbdır. Nə qədər yığdı, yığdıdır. Yəni, Putin deyilir. Gördünüz, Mehriban Əliyevanı ad gündə çağırdı, gecə ilə çağırdı. Boynuna nələr qoydu, hara saldı, altda çıxartdı, üstə çıxartdı, altına saldı, üstünə çıxartdı. Axırı ki, bilir ki, 150 milyarddan çox xaricə pul qaçırdı bunlar. Nağd pulları var, hələ qaldı ki, o əmlaklar 100 milyardlarlandı. Deməli, Ramiz Mehdiyev artıq Ermənistana qaçacağı məlumatları var. Rusiya qaçanmayacaq, Avropaya heç yerə qaçanmayacaq, ancaq Ermənistanda böyük hörməti var. Ermənistanda böyük əmlakı var və erməni kimlikləri var, Ermənistana qaçacaqlar. Ona görə artıq icra başlarında Ramiz Mehdiyev şantaj eləməyə başlayıbdır. Şantaj yolu ilə onlardan da pul yığıb, topalayıb, pulları da yığdıqca ölkədən qırağa qaçırdır, yığdıqca qaçırdır. Dünən Ramiz Mehdiyev ayın 29-unda gün ortadan sonra Ramiz Mehdiyev Gəncənin icra başçısı Niyazi Bayramovu yanına çağırıb və biləsiniz ki də Niyazi Bayramovun petux olmasını artıq neçə gündür sosial şəbəkələr barbar bağırır. Niyazi Bayramov Gəncənin indiki icra başçının yanına çağırıb porno görüntülərini izlədibdir. Görüntülərdə icra başçısı özünün oğlanı ilə intim görüntüləri əks olunubdur. İcra başçısı oğlanının şeyini sorduğu, nə bilim, şeyi duranda oğlanını qayırdığı, oğlanı bunu qayırdığı, bax belə videosunu özünə göstəribdir. Və çox konçinli piyanıskadır Gəncənin icra başçısı. Biləsiniz, belə necə deyərlər piyanıskadır? Ha, yəni ayıq vaxtı tapmaq olmur onu, ayıq vaxtını. Və oğlanı ilə sevişdiyini göstəribdir icra başçısının. Bu görüntüləri görəndən sonra deyib Ramiz Mehdiyevə icra başçısı deyib ki, Aqsaqqal, nə qulluğunda durum? Ramiz Mehdiyev də icra başçısına deyib ki, qısa bir dönəm, 2-3 ay ərzində ayda 500 min manat. Ayda 500 min manat. Yəni 2-3 ay vaxtımız qalıbdır. Bilirsən ki, aləm deyib bir-birinə. Mən də ölkədən çıxıb gedəcəm deyib. Ayda 500 min manat verəcəyini bildir. Verməlisən. Öz də pulu dollara çevirib gətirirsən, deyir. Dollara ya euroya çevirib gətirirsən 500 min manat. İcra başçısı da bunu qəbul edibdir və deyib, bəy, mən sizə hər ay 500 min manat dollara çevirəcəm ya euroya gətirib sizə çatdıracam. Dəyərlən vətənlərim, Ramiz Mehdiyev Ermənistana qaçır. O da qazanın dibini yalayaraq ölkədən çıxmaq istəyir. Bildiyiniz kimi ömrü boyu İlham Əliyevə xidmət eləyən gömrük orqanları və digər orqanlarda İlham Əliyev dərisini soyur və bu dəqiqə Səfər Mehdiyev gömrük xidmətinin reisi bu dəqiqədə Badvaldadır. 1 milyard yarım dollar istəyirlər ondan. 1 milyard yarım dollar. 1 milyard 500 milyon dollar. Ver, çıxacaqsan. Verməsən, bir həftədən sonra türmədə öləcəksən. Yəni, burada İşgəncə altında öləcəksin. Bütün nəsli kökü tökülübdür, pul axtarır Səfər Mehdiyevə. Əziz vətənlərim, ömrü boyu İlham Əliyevə xidmət eləməyibdir. Ömrü boyu İlham Əliyev çıxıb öyünə-öyünə deməyibdir ki, gömrükdən hər dəfə bu qədər artıq gəlir oldu, 50% gəlir artdı, gömrük gəlirləri 70% artdı və s. Nə oldu elə bə? Sabah eşitsəniz ki,
İlham Əliyev öz qızı, Mehriban Əli qızı Leylanı mı, ya öz yeznəsini mi pula görə bastırıb içəri, onun da əmlakını, onun da pulunu əlindən almaq istəyir. Heç şaşırmayın. Və biləsiniz ki də, bunların hamısının öz kassası var. Bax, İlham Əliyevin uşaqları belə bir-birinin kassasına girə bilməz. Mehriban İlhamın, İlham Mehribanın, uşaqlar, yeznə, hamısının ayrı kassası var. Nərgizin ayrı, qızların ayrı, nə mobisi, hamısının ayrı kassası var. Heç kim bir-birinin kassasına girə bilməz. Yəni sabah işləsəniz ki, İlham Əliyev ən yaxın qohumlarını belə, qızını, nə bilim, o yeznəsini belə, nə Mehriban Əliyev onu Altay Həsənovdu, Elçin Muradovdu, onları da saldırıb badvala, pulunu almaq istəyir. Heç şaşırmayın. Meymunun boğazına pul yığılan, su yığılanda son anda öz balasını da yaxlayır. Bunların sonudur. Hamı qazanın dibini sıyırmaqla məşğuldur. İcra başçısı rayonda qazanın dibini sıyırır. Naziri öz nazirliyində qazanın dibini sıyırır. İlham Əliyev də Azərbaycan deyilən bir qazanın dibini sıyırır. Sıyırmaqla məşğuldur. Deyəsən, altından yanan alov qazanı o qədər qızdırmayacaq. Bunlar o qədər belə-belə sıyıracaq ki, qazan o tutub yanacaq. Nə qədər ölkəniz uzun olsa, yenə oktyabr, noyabr ayında gəlib doğanaqdan keçəcək. İlham Əliyev, oktyabr, noyabr ayında səni çıxdığın deşiyə soxacağıq. Narator. Tələmədən məlumatlarımız gəlir, deməli.